Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək dünyada və ölkəmizdə hansı vacib tibb hadisələri baş verib. Oruç tutmaq yuxu rejimimizə necə təsir edir və nə etmək lazımdır? Nə qədər yatmaq lazımdır ki, acılıq və yuxusuzluq orqanizmimizi tam olaraq sıradan çıxarmasın? Sualların cavabını isə səhiyyə mütəxəssisi verəcək. Orucun gətirdiyi dəyişikliklər bədənimizin bioloji saatına təsir edir. Ramazanda normal olaraq adət etdiyimiz yemə-içmə rejimi və yuxu saatları fərqli bir ritm alır. İftar və sahur arasındakı müddət xüsusilə ilk bir neçə gün yuxu rejimimizə uyğunlaşmaqda çətinlik yaradır. Bu ani dəyişikliklər gündüz saatlarında yorğunluq, yuxusuzluq kimi problemlərə səbəb olur. Bu sözləri Səhiyyə.gov.az saytına verdiyi müsahibədə Səhiyyə Nazirliyinin mütəxəssis eksperti terapevt Zakir Quliyev deyib. Həkim onu da əlavə edib ki, tədqiqatlar oruc tutan insanların adi haldan təxminən 1 saat, yarım saat az yatdığını sübut edib. Yuxunun kiçik hissələrə bölünməsi də yuxu keyfiyyətinə mənfi təsir göstərir. Bununla belə, bu problemləri həll etmək üçün praktik həll mövcuddur. Mütəxəssislər Ramazan üçün xüsusi yuxu cədvəlinin yaradılmasının və gecələr ən az 4 saat fasiləsiz yatmağın vacib olduğunu vurğulayır. Gecə tez yatmaq və iftardan sonra dincəlmək üçün vaxt ayırmaq da gecəni daha keyfiyyətli yuxu ilə təmin edə bilər, deyə terapevt Zakir Quliyev əlavə edib. Şəkər xəstələrinə ac qalmaq ziyandır. Xüsusilə də birinci tip şəkər xəstələrinə. Bu barədə cərrah oftalmoloq Leyla Kazımova danışıb. Baxaq görək, doktor bizə necə izah edəcək, nəyə görə acılıq şəkər xəstələri üçün çox ciddi fəsadlar yarada bilər. Acılıq şəkəri bol yeməkdən daha çox qaldırır. Bu fikri cərrah oftalmoloq Leyla Kazımova STV xəbərə müsahibə verərkən bildirib. Oruç tutmaq mədə-bağırsaq sisteminə necə təsir edir? Bu haqda daha yaxşı gastroenteroloqlar deyərlər. Amma gözə necə təsir edir? Əlbəttə, acılıq ümumi bütün bədənə xoş bir təsiri var. Amma insan sağlamdırsa, gəncdirsə, insanın yanaşı gedən xəstəlikləri, şəkərli diabet, təzyiq xəstəliyi varsa, bu haqda da biz eyni sevinclə deyə bilmirik. Çünki oruç tutan pasiyentlər bəzən bilmədən, bəzən bilərəkdən mütəmmədi qəbul etdiyi dərmanları qəbul etmirlər. Dərmanları dayandırırlar, damlaları dayandırırlar, tabletləri, piroz qəbul etdiyi tabletləri dayandırırlar. Bu da ümumi onların orqanizminə çox mənfi təsir edir. Məhz şəkərli diabetin gözə fəsadı ilə mübarizə aparan göz həkimi kimi demək istəyirəm ki, aclıq şəkəri daha çox qaldırır. Nəinki siz oturub və istədiyiniz kimi doyunca yesəniz. Kipros Elmi Tibbi jurnalında isə fasiləli orucun sağlamlıq göstəricilərinə təsiri adlı məqaləsində orucun sağlamlıq üçün bir çox faydalarına bəhs edilib. Lakin mütəxəssislər birinci tip diabeti olan, tam insulin terapiyası keçən və şəkəri tez-tez dəyişən xəstələrin oruc tutmağının məsləhət olmadığını xüsusilə qeyd edib. Çin dünyanı şoka salıb. Amerikanın çox baha qiymətə satdığı dərmandan da effektiv bir dərman hazırlayıb, üstəlik qiymətini də qat-qat ucuz şəkildə bazara çıxaracağını elan edib. Bundan sonra eczaçılıq industriyasında da yeni bir mərhələ başlayır deyə bütün mütəxəssislər proqnoz verirlər. Baxaq görək, bu nə dərmandır, nə qədər Amerikan dərmanından daha effektivdir və xərçəng xəstələri nə vaxtdan etibarən bu dərmanları əldə edə biləcək. Amerikanların bahalı xərçəng dərmanını Çinlilər daha ucuz satacaq. Az tanınan Çin şirkəti dünyada ən çox satılan bahalı xərçəng əleyhinə dərmanın effektivliyinə görə üstələyən preparat hazırlayıb. Üstəlik bu dərmanı gözlənilməz həddə sərfəli qiymətə təklif edəcəyini bildirib. Bu xəbər bütün dünyada rezonans doğurub. Ən çox satılan dərmanlardan birinin qiymətində bu qədər böyük fərq eczaçılıq sektorunda da yeni mərhələ yaradacaq deyə mütəxəssislər proqnozlaşdırır. Çin biotexnoloji şirkəti Akeso yeni ağciyər xərçəngi dərmanı ilə biotexnologiya sektorunda sarsıdıb. Çində aparılan sınaqlarda yeni dərman Ivonescimab'ın xərçəng müalicəsi bazarında hökmranlıq edən Amerika üçün 130 milyard dollardan çox satış qazandıran Merck tərəfindən hazırlanmış blockbuster dərmanı Keyrutadan daha yaxşı olduğunu müəyyən edib. Aparıcı tibbi forum olan ağciyər xərçəngi üzrə ümumdünya konfransında dərc edilən klinik məlumatlara görə yeni Akeso dərmanı ilə müalicə olunan xəstələrdə daha müsbət nəticələr alınıb. Akesonun Amerikadakı ortağı Kaliforniyada yerləşən Summit Therapeutics'in səhmləri
qiymətləri bir neçə gün ərzində 2 dəfədən çox artaraq rekord həddə çatıb. Şirkət Şimali Amerika və Avropada yeni dərmanı kommersiyalaşdırmaq üçün lisenziya alıb. İnanıram ki, Çin biotexnoloji sənayesi dünyada mühüm rol oynayacaq və biz getdikcə beynəlxalq sektorda daha çox iştirak edəcəyik, deyə Akesanın baş direktoru Michelle Xia bildirib. Preparatın bu ilin sonunda istifadəyə veriləcəyi gözlənilir. Chips, pizza və makaron. Uşağınız ancaq bu yeməklərə meyillidirsə, fərqi yoxdur. Hər hansı bir başqa yeməyi ancaq birini istəyirsə və eyni zamanda hansısa tərəvəzi və yaxud da meyvəni qətiyyən yemirsə, elə bilməyin ki, böyüyəndə keçib gedəcək. Alimlər indi başa düşürlər ki, sən demə, yeməyə bu qədər həssaslıq insanda xəstəlik, patologiya imiş. O xəstəliyin müalicəsi varmı? Bunu necə sağaltmaq olar və ümumiyyətlə necə eləmək lazımdır ki, uşaqlar hər şeyi yesinlər, birini istəyib digərindən uzaq durmasınlar? Bütün bu sualların cavabı növbəti süjetdə olacaq. Uşaq tərəvəz və hətta meyvədən qəti şəkildə imtina edir, yalnız chips, pizza və ya makaron istəyir. Səbəbi nədir? Rusiyalı diyetoloq Pavlovskaya deyir ki, bu hallara rastlaşırsınızsa, səbəb çox güman ki, övladınızda qida pozuntusu probleminin olmağıdır. Konkret qidalara alışqanlıq patologiyadır, deyə həkim bildirib. Yelena Pavlovskaya deyir ki, həkimlər qida seçiciliyini yalnız bu yaxınlarda xəstəlik təsnifatı kimi qəbul edib. Əvvəllər belə hesab olunurdu ki, qidalanma pozuntusuna yalnız iştahsızlıq aiddir. Tədqiqatlar nəticəsində məlum olub ki, insanın hər hansı bir ərzağı yeməməyi və ya bir neçə ərzağı davamlı yemək istəyi patologiyadır. Doktor Pavlovskaya deyir ki, əvvəllər belə hesab olunurdu ki, uşaq böyüyəndə qida alışqanlığı normallaşacaq. Bəzən də belə olurdu, amma müəyyən bir qrup insanlar var ki, ömrünün sonuna qədər hər hansı bir ərzağı yemir və yaxud da müəyyən qidalardan asılı olur. Artıq qida selektivliyi xəstəlik kimi qəbul edilib. Onun müxtəlif müalicə üsulları və həlli yollar axtarılır. Həkim valideynlərə uşaqlarına lap az yaşından meyvə və tərəvəz alışqanlığı yaratmağı tövsiyə etdiyini bildirib. 7 yaşına qədər uşaqlara isə bacardıqca zərərli sayılan qidalardan və fast fooddan uzaq tutmağı tövsiyə edib. Əgər övladlarınız yemək yeyə telefona baxırsa, əmin olun ki, bu onların kifayət qədər zərərli qidalara meyilli olmağını artırır. Bu mənim iddiam deyil, alimlərin yeni araşdırmasıdır. Çalışın yemək yeyəndə telefondan elə özünüz də uzaq olun. Telefona baxaraq yemək zərərli qidalara meyilliliyi artırır. Alimlər iddia edir ki, yemək zamanı telefonlardan imtina etmək yeniyetmələr arasında sağlam qidalanma vərdişlərini pozur. Scientific Reports jurnalında dərc olunan araşdırmada yemək zamanı müxtəlif diqqət dağınıqlığının yeniyetmələr arasında fast fooda meyilliliyi artdığını aşkar edib. Araşdırma zamanı İspaniyada 12 yaşından 17 yaşına qədər 826 yeniyetmənin məlumatları təhlil edilib. Tədqiqat göstərib ki, yemək zamanı telefonlardan və ya sosial şəbəkələrdən istifadə edən yeniyetmələr daha çox ultra işlənmiş qida istehlak etməyə meyillidir. Lakin bu araşdırmada televizor izləməyin və ya yemək zamanı ayaqda durmağın statistik olaraq əhəmiyyətli təsiri olmadığı aşkar edilib. Keyfiniz yoxdursa işə gəlməyin, qalın evdə 10 gün dincəlin. Bu gözəl, ürəyə yağ kimi yayılan cümlələri isə Çin şirkətinin sahibi deyib. Sadəcə olaraq internetdə bir araşdırma oxuyub ki, əgər işçinin keyfi yoxdursa, əhvalı xoş deyilsə, depressiyadadırsa, o zaman şirkətə xeyirdən çox ziyan verir. Bunu oxuyan kimi belə bir qərar verib və ölkədə kifayət qədər müsbət qarşılanıb. Bəs siz necə, keyfiniz yoxdur deyə işdən 10 gün qalarsınızmı? Maraqlı məqam ondan ibarətdir ki, işçilər həmin 10 günü gəlməyəndə də maaşlarını alırlar. Keyfiniz yoxdursa işə gəlməyin. Çin şirkəti işçilərinə 10 günlük kədərli tətil təklif edərək belə bir çağırış edib. Pangdonglai supermarketlər şəbəkəsi yeni qərarını alimlərin tədqiqatları ilə əlaqələndirib. Alimlər əhvalı xoş olmayan işçilərin əmək fəaliyyətinin şirkətə xeyir vermədiyini bildirib. Aparılan araşdırmaların nəticələrini oxuyan şirkət sahibi həyatının şəxsi sferasında çətinlikləri olan işçilərə əlavə 10 günlük istirahət vaxtı ayırdığını bildirib. Bu qərar ölkədə və Həmkarlar İttifaqı təşkilatlarında müsbət qarşılanıb. Qeyd edək ki, Çində aparılan sorğuların nəticəsi göstərib ki, işçilərin 65%-dən çoxu yorğun və narazıdır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.